Son dəqiqə, daha 9 kənd işğaldan azad olunub. Müzəffər Azərbaycan ordusu Xocavənd rayonunun Dolanar, Bünyadlı kəndlərini, Cəbrayıl rayonunun Dağ, Tumas, Nüsüz, Xələfli, Minbaşılı, Veysəlli, Zəngilan rayonunun Vənədli və Mirzə Həsənli kəndlərini işğaldan azad etmişdi. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Bunu Prezident İlham Əliyev özünün Twitter hesabında yazıb. Həmçinin Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev özünün rəsmi Twitter səhifəsində Qubadlının 4 kəndinin işğaldan azad edilməsini paylaşıb. Müzəffər Azərbaycan ordusu Qubadlı rayonunun Zilanlı, Kürt Mahrızlı, Muğanlı və Alaqurşaq kəndlərini işğaldan azad etmişdi. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır.